Türk mediası Ermənistan-Azərbaycan cəbhə xəttində baş verənləri yaxından izləməyə davam edir. Haber Global, Haber Türk, Anadolu, Hürriyyət, CNN Türk kimi xəbər agentlikləri Ermənistan silahlı qüvvələrinin dinc əhali və mülki infrastrukturu hədəfə almasından yazıb. Gəncə, Mingəçevir, Tərtər, Xızıb və Abşeronun hücuma məruz qalması və mülki vətəndaşlar arasında ölən və yaralıların olduğu vurğulanıb. Həmçinin Ermənistan əsgərlərinin Azərbaycan ordusunun geri qaytardığı ərazilərdəki mövqelərində silah-sursat və hərbi texnikanı ataraq qaçmalarından bəhs edilir.